Dəyərli dostlar, cəmi 70 minə Xırdalan şəhərinin əla bir ərazisində icra hakimiyyətinə 1 və 11 saylı məktəbə, 4 saylı məktəbə yaxın bir ərazidədir. Masazlı dairəsinə də buradan çox yaxındır. Ümumi sahəsi 41 kvadrat təşkil edir. 2 otağa düzəlmə kupçalı. Ən əsası kupça alıcının birbaşa adına çıxacaq. Burada eyvan hissəsidir. Evin isitmə sistemi kombidir. Bütün kommunallar mövcuddur. Keramika metlaq olan hissələr isti döşəmədə alıb rahatlıqla 350-400 manata kirayə verə bilərsiniz. Pərdə və lüstrlər asılıb. Əla bir yerdə yerləşir. Yeni tikili 9 mərtəbəli binanın ikinci mərtəbəsində əsas qapıdan giriş hissədə burada həm dəhliz, həm mətbəx hissəsi düzəldilib, belə deyək. Keramika qranit olan hissələr isti döşəmədir, ümumi sanuzeli, bütün aksesuarlarla təchiz olunub. Əla yerdədir. İkinci mərtəbədə 70 min manata kupçalı əlverişli bir variantdır. Alıb kirayə də verə bilərsiniz rahatlıqla. Əla təmir olunub və təmirdən sonra yaşayış olmayıb. Nömrə ilə əlaqə saxlayın, kanalımıza abunə olmağı unutmayın. Bizi Instagram, TikTok və YouTube səhifəsində daha ətraflı izləyə bilərsiniz. Bu günlük bu qədər.